Mübariz İbrahimovla bağlı status ilə gündəmə gələn gənc Nərmin Şahmarzadənin özünü müdafiə cəhdlərinə Zaur Baxşəliyevdə reaksiya verib. Zaur Baxşəliyevlə həyat yoldaşı Günay Baxşəliyevin orta Instagram səhifəsində olaya münasibət bildirilib. Bu günlərdə ərinə xəyanət etdiyi deyilən bir qadının başını qırxıb videosunu çəkib, sonra da sosial şəbəkədə paylaşdılar. Əmsə onun arvadına sataşan bir Çinli kənd cəmaati yığılıb, daş qalaq edib öldürdü. Yenə xəyanət edən bir kişinin əyninə yubqa geyindirib kənd içində rüsva etdilər. Ərinə arvadına əmsə onuna xəyanət edənin cəzası budursa, dilinə sahib çıxmayıb xalqına, bayrağına, şəhidinə xəyanət edənin cəzası nə olmalıdır? Mübariz toxunulmazdır, şəhid bayraqdır, torpaqdır, vətəndir. Şəhid bir dövlətin atributu və toxunulmazlıq rəmzi, onun milli qüruru və mənəvi dəyəridir. Əslində bir aqil, aydın, ziyalı ictimai nüfuzu və mövqeyi olan bir insan bunu söyləsəydi, bu qədər əsəb keçirməyə dəyərdi. Nəcis yeyən iti öldürmürlər. Rahat olun, deyə qeyd edilib.